Bugünkü qonağımız Azərbaycan Respublikasının prezidenti yanında Bilik Fondunun sektor müdiri Xatirə Hüseynovadır. Xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Bu gözəl işıqlı məkanda məni qarşıladığınız üçün sizə minnətdarlığımı bildirirəm. Biz təşəkkür edirik ki, dəvətimizi qəbul edib gəldiniz. Xatirə xanım, dünən beynəlxalq kitab bağışlama günü idi. Bəli. Təbii ki, bunu hər kəs bilir və ümumiyyətlə hədiyə olaraq kitab bağışlanması çox gözəl bir haldır. Ən gözəl hədiyə məsələ düşünürəm ki, budur. Çünki birbaşa olaraq insanın maariflənməsinə, yəni mütaliəyə yəni bağlı olan bir şeydir ki, doğrudan da çox gözəl bir hədiyə. Düşünürəm, hər kəs hədiyə vermək üçün elə məhz kitabdan başlamalıdır. Və dünən də sizin bununla bağlı layihəniz olub, həyata keçirilib, tədbiriniz olub. Bu barədə istəyərdik biraz bizə danışasınız. Ümumiyyətlə, bilirsiniz ki, Bilik Fondu marifləndirici bir təşkilatdır və bizim həyata keçirdiyimiz bütün layihələrin əsasında marifçilik ideyası durur. Və çox gözəl müdriklərin də bir ifadəsi var ki, kitab könülləri fəth edir. Əgər ordu ölkələri fəth edirsə, kitab da könülləri fəth edir. Və bu marifləndiricilik missiyasına əsaslanaraq Bilik Fondu yarandığı vaxtdan bu yana, yəni 2014-cü ildən bu yana bir sıra marifləndirici layihələr həyata keçirib ki, bunların da əsasında elə biliklə, kitabla, elmlə bağlı olan layihələrdir. Kitab bağışlama günü, bəli, dünən beynəlxalq kitab bağışlama günü idi və bu münasibətlə Bilik Fondu təkcə Bakıda deyil, bölgələrdə də bir sıra silsilə tədbirlər həyata keçirdi. Məlumdur ki, Bilik Fondunun Qaxda, Oğuzda, Şəmkirdə, İsmayıllıda Biliyevlər və Nardaranda Biliyevlər fəaliyyət göstərir və bu Biliyevlərində də biz bu aksiyaya start verdik. Paralel olaraq Bakıda bir neçə məkanda və bölgələrdə belə bir layihə həyata keçirdik. Yəni kitabla bağlı, mütaliə ilə bağlı tədbirlər keçirildi silsilə. Gənclərimiz və uşaqlarımız yazarlarla görüşdülər. Məsələn, dünən biz uşaqları bir nömrəli uşaq evinə getdik və o bir nömrəli uşaq evinə özümüzlə uşaq yazarını da apardıq, Sevinç xanım Nurqızını apardıq. Orada Sevinç xanım Nurqızı uşaqlara öz şeirlərini oxudu, hekayələrini oxudu. Uşaqlar da ona öz şeirlərindən, nağıllarından danışdılar. Ondan bir gün əvvəl biz Mehriban xanım Nağıyevan uşaq yazarını Xocalı 2 nömrəli şəhər məktəbini apardıq. Orada da görsəniz, balacalar öz yazarlarını necə gözəl, necə səmimi qarşılayırlar, ona necə qucaq açırlar və hətta öz yazdıqları şeirləri söylədilər, hekayələrini danışdılar. Çox maraqlı müzakirələrimiz oldu. Bundan əlavə Bilik Fondunun kitabla bağlı başqa bir layihəsi də var. İmzalı görüş layihəsi. Bu layihə artıq 2 ildir ki, həyata keçirilir. Və layihədə sosial sifariş əsasında gənclərin görüşmək istədiyi yazıçılar, şairlər, onların kitabları alınır və gənclərə paylanır. Gənclər o kitabı oxuduqdan sonra artıq biz o kitabların müzakirəsini təşkil edirik. Müzakirədən sonra isə müəllif öz kitabını imzalayaraq gənclərə paylayır. Və bu da inanıram ki, gənclərdə kitab oxumağa həvəsi, mütaliəyə meyli bir növ artırır. Dünən eyni zamanda bizim Şəmkir Biliyevində, Oğuz Biliyevində, Qax Biliyevində, həmçinin İsmayılı Biliyevində, Nardaran Biliyevində belə aksiyalarımız keçirildi. Biz gənclərə kitab paylamağı çox sevirik. Xatırladığım yeri gəlmişkən ki, Bilik Fondu təkcə bir günə bağlamır kitab bağışlamağı. Çünki Bilik Fondunun daha geniş layihələri var. Məcid kitabxanası adlı bir layihəmiz var. Ev kitabxanası deyə bir layihəmiz var. Biz gənclərin ev kitabxanasını zənginləşdirmək üçün fəaliyyət göstəririk. Eyni zamanda ev kitabxanası layihəsində yeni çıxan kitabları, yazarların yeni çıxan kitablarını əldə edib rayonlara, bölgələrimizə, gənclərə paylayırıq ki, onların da ev kitabxanası zənginləşsin. Keçənlərdə belə bir maraqlı bir layihəmiz olmuşdu. Kitabxana zənginləşdirmək üçün biz Bilgəkdəki müharibə və əmək veteranlarının pansionatına yollandıq. Orada onların kitabxana fondunu zənginləşdirdik, onlara 200 adda kitab hədiyə etdik və biz onlara daha çox yeni kitablar aparmışdıq və gördük ki, orada kitabların məzmununa Bəli. Orada bizim müəllimələrimiz var, orada istirahət edən bizim veteranlarımız var. Bilirsiniz ki, onların əksəriyyəti Kiril qrafikası ilə oxuyurlar kitabları. Və belə qərara gəldik, belə bir aksiya keçirdik ki, kimin evdə belə kitabları var və o kitabları götürdülər, yollandılar, gəldilər Biliyevinə və biz o kitablardan böyük bir sovqat hazırlayıb pansionata getdik. İnanın, kitablara çox sevindilər. Çox təəssüf ki, bax, bu layihədə mən xəbərim olmayım. Yəni, bizdə də evdə Kirilcə kitablar var. Təsirlənməyə dəyməz, bizim o layihəmiz davam edir, davamlı layihədir. Təbii ki, bax, kitablarınızı göndərə bilərsiniz. Göndərərik kitabları. Sahibinə çatacaq, əmin olarsınız. Nə gözəl, əslində çox gözəl bir layihədir. Doğrudan da Kiril dilində, hansı ki, mən özüm də oxuya bilirim ki, və əksəriyyətində oxumuşam. Təbii ki, bu köhnə kitablardır. Amma düşünəm, bax, həmin bu yaşlı insanların, ümumiyyətlə, yəni Kiril qrafikasını oxuyan insanlar üçün birbaşa elə onlara verməyə bu çox gözəl bir layihədir təbii ki.
Bəs Xatirə xanım, xarici əməkdaşlıqlar da hətta siz... Bəli, bəli, beynəlxalq layihələriniz də var. Beynəlxalq layihələriniz də var. Ancaq mən istəyirəm ki, bu mövzunu reklamlardan sonra müzakirə edək. Hal-hazırda reklam vaxtıdır. Beynəlxalq əməkdaşlıqlarda. Biz bilirik ki, Bilik Fondu beynəlxalq əməkdaşlıq da edir və istəyərdik bu barədə danışaq. Bəli, Bilik Fondunun bir sıra beynəlxalq layihələri də var ki, həyata keçiririk mütəmadi olaraq. Bilik Fondunun böyük bir mühazirətçilər qrupu var, mühazirətçilər ordusu var, 300 nəfərdən ibarət və bunların içərisində xarici mütəxəssislərimiz də var. Azərbaycan elmi xaricdə və dünya elmi Azərbaycanda deyə bir layihəmiz var ki, biz bunu paralel olaraq aparırıq. Yəni, Azərbaycan elminin son illər əldə olunduğu nailiyyətləri xarici ölkələrdə, xarici gənclərə çatdırmaq üçün bizim mühazirətçilərimiz xaricə səfərlərə ezam olunurlar. Eyni zamanda dünya elmində baş verən yeniliklər Azərbaycan gəncinə, Azərbaycan auditoriyasına çatdırılır. Bunun üçün də xarici alimlər, müxtəlif elm sahələrinə dair alimlər Azərbaycana dəvət olunur. Onların universitetlərdə, müxtəlif ali təhsil ocaqlarında, rayonlarda. Məsələn, hansı ölkələrdən olur? Məsələn, daha çox Çexiyadan gələnlərimiz olur, Koreyadan, Çexiyadan, Britaniyadan, Almanyadan, Fransadan gələn alimlərimiz olur ki, onlar bizdə konferanslara mütəmadi qatılırlar. Eyni zamanda gəlirlər və bizdə qonaq olurlar. Bu yaxında bilirsiniz ki, Ali Gürüç Kuznetsov buradaydı. Biz onun rayonlarda da mühazirələrini təşkil elədik. Yerli əhali onu çox böyük maraqla qarşılayır. Təsəvvür eləyin ki, dünya elminin, xarici elmin alimlə hansısa bir önəmli bir kəşfin müəllifi Azərbaycanda, hansısa bir rayonda, hansısa bir kəndimizdə ictimaiyyətlə görüşür, ziyalılarla görüşür. Təbii ki, öz kəşfi haqqında o detalları ilə insanlara çatdırır. Və onlara məlumat verir və bu, yerli əhali, yerli ziyalılar tərəfindən çox böyük maraqla qarşılanan bir layihəmizdir. Biz az öncə reklam arasında da söhbət elədik. Həmçinin sizdə kütləvi mühazirələr də olur. Bu layihələr əsnasında baş verirdi. Ümumiyyətlə, bilik günlərində belə deyək də kütləvi mühazirələr olur. Həmin mühazirələrin mövzuları nədən ibarət olur? Ən çox bilik günlərində bizim kütləvi mühazirələrimiz olur. Ki, məsələn, birinci dəfə biz o mühazirəni eləmişdik Azərbaycan dünən bugün mövzusunda. Sonra artıq multikulturalizm siyasətinin banisi Öndər Heydər Əliyev bu mövzuda bizim mühazirələrimiz olmuşdu və bu mühazirələr eyni zamanda sentyabr ayının 15-də bilik günündə Azərbaycanın bütün rayonlarında keçir. Bütün rayonlarında təsəvvür eləyin kənd məktəblərində, rayon məktəblərində akademiklər, professorlar sinifə daxil olurlar və orta məktəb şagirdləri qarşısında mühazirə deyirlər, onları maraqlandıran suallara cavab verirlər. Bəzən mühazirələrimiz artıq sinif çərçivəsindən çıxır, böyük zallarda mühazirələr olur. Məsələn, ötən il bizim mühazirələrimiz artıq auditoriyadan çıxdı, Heydər Əliyev mərkəzlərində bu mühazirələr təşkil olundu. Çünki mühazirələrə təkcə məktəblilər yox, onların valideynləri də gəlir, yerli ziyalılar da iştirak edir, fəal gənclər də, rayonun bölgənin fəal gənclər də mühazirələrə toplanır. Və mühazirələrimiz adətən, bəli, interaktiv şəkildə keçir. Çünki əhalini maraqlandıran sual, çünki hər dəqiqə, hər tez-tez onlar kifayət qədər alimlərlə, Bakıdakı olan ziyalılarla görüşmək imkanı olmadıqlarına görə, biz o mühazirələri belə artıq təkcə sentyabrın 15-də yox, il boyu təşkil edirik. Bu sual-cavab şəklində keçir. Bəli, bəli, il boyu bilik proqramımız var və bu il boyu bilik proqramı çərçivəsində sosial sifariş əsasında, tutaq ki, hansısa bir rayondan, hansısa bir elm sahəsinə dair bizə bir sosial sifariş gəlir və onunla bağlı bizim mühazirəçimiz, lektorlar qrupunun üzvü həmin bölgəyə yollanır və əhalini maraqlandıran mövzularda onlara mühazirələr söylüyor. Beynəlxalq layihələrdən üzr istəyirəm, yeri gəlmişkən birini unudacaqdım. Çox gözəl bir layihəmiz var, səfir saatı layihəmiz. Bu layihəyə artıq biz start vermişik, başlayırıq və Azərbaycanda olan fövqəladə və səlahiyyətli səfirlər Azərbaycan gəncləri ilə görüşürlər. Səfir saatı rubrikası çərçivəsində çox maraqlı bir layihəmiz olacaq. Yəni, gənc diplomatlar qrupu, gənc diplomatlar artıq fəaliyyətdə olan səfirin iş prinsipini öyrənməyə çalışacaqlar. Ki, səfir hansı iş prinsipi var və o necə işləyir, onun suallarını verəcəklər. Bu layihədə bu istiqamətdə gedəcək. Çox gözəl bir layihədə əslində. Bayaq elə qeyd edirik, multikulturalizmlə bağlı başqa hansı layihələr həyata keçirilir və ümumiyyətlə bu il hansı layihələri keçirməyi nəzərdə tutursunuz? Multikulturalizm, bilirsiniz ki, 2016-cı il ölkəmizdə Cənab Prezident tərəfində multikulturalizm ili elan olundu və bununla bağlı bizim bir sıra layihələrimiz həyata keçirdik. Yenə də qeyd elədiyim kimi bayaq, ölkənin bütün rayonlarında multikulturalizmlə bağlı marifləndirici layihələr, marifləndirici mühazirələrimiz oldu, bir sıra tədbirlərimiz oldu. Eyni zamanda Azərbaycanda yaşayan xalqların
nağılları toplandı. O nağıllar müxtəlif dillərə tərcüm olundu. Bundan əlavə biz Azərbaycan nağıllarının, bilirsiniz ki, nağıl bilirsiniz ki, bizim uşaqlıq dünyamızın incisidir. Bəli. Nağıl bizim milli sərvətimizdir. Azərbaycan xalq nağıllarının ingilis dilinə tərcümə elədiyi biz fondda praktikada olan təcrübəçi tələbələrimiz çox sevə-sevə Azərbaycan nağıllarını ingilis dilinə tərcümə etdilər o nağılımızı və biz o nağılları toplu halında, kitab halında buraxdıq. Yenə də kitab bağışlama hərbi hissələrə kitablar göndərdik. Çünki bizim tərcüməçilərimizdən biri artıq əsgər idi. Hərbi hissədə həmin kitabın təqdimatını keçirdik. O kitablar onlara bağışlanıldı, hədiyyə olundu. Və bu nağıllarımız da artıq, bilirsiniz ki, xaricdə də Azərbaycan multikulturalizmi fənni tədris olunur. Biz istəyirik ki, Azərbaycan multikulturalizmi fənnini keçən xarici tələbələr də Azərbaycan nağıllarını ingilis dilində oxusunlar və bizim folklor dünyamızın da sirlərini agah olsunlar. Bu hansı ölkələrdə daha çox olur? Yəni, multikulturalizmlə bağlı fənlər keçirilir? Artıq dünyanın 18 ölkəsində Azərbaycan multikulturalizmi fənni tədris olunur. Çox üzr istəyirəm, bir də ingilis dilindən, yalnız ingilis dilindən tərcümə olunur. Bəli, bəli, ingilis dilində. Tədris olunur, eyni zamanda Azərbaycan universitetlərində də Azərbaycan multikulturalizmi fənni tədris olunur. Təbii ki, biz bilirik ki, Azərbaycan doğrudan da dünyaya bir nümunədir. Məsələ, bax, multikulturalizmlə bağlı öz layihələrindən və ölkədə olan bu multikultural dəyərləri qorumaqla doğrudan da ölkəmiz dünyaya bir nümunə olub. Təbii ki, bütün ölkələrə də bir nümunədir. Onu da gözəl bir göstəricisi əlbəttə ki, bir çox ölkələrdə, bax, siz də qeyd edədiniz ki, artıq fənlər keçirilir, təbii ki. Çox gözəl layihədir, əlbəttə. Xatirə xanım, Cocuq Mərcanlı məktəblərində siz kitablar verməyə hazırlaşırsınız, kitablar paylamağa hazırlaşırsınız. İstəyər deyilə bu barədə bir məlumat verəsiniz. Bilirsiniz ki, prezidentin məlum sərəncamı Cocuq Mərcanlıya qayıdışla bağlı əhalidə çox böyük ruh yüksəkliyi yaradıb və bizim o torpaqlara böyük qayıdışımız təbii ki, bizim hər birimizi sevindirir. Uğurudur. Və elə sərəncamdan dərhal sonra Bilik Fondunun kollektivi və rəhbərlik belə qərarı aldıq ki, Cocuq Mərcanlıda tikiləcək yeni məktəbin kitabxanasına 500 adda kitab hədiyə eləyək. Artıq biz o kitabları seçib ayırmışıq, seçmişik, hazırlamışıq. İnşallah tezliklə biz bütün kollektivlə birlikdə, yazarlarımızla birlikdə ora səfər edib o kitabları ora bağışlamağa başlayacağımız günü gözləyirik. Ümumiyyətlə, doğrudan da yəni nə az, nə çox 500 kitab. Yəni bu düşünürük ki, məktəblərə təqdim olunması, təbii ki, yeniyetmələrin, gənclərin kitaba olan marağı və doğrudan da kitablara təbliği istiqamətində doğrudan da gözəl işlər görürsünüz. Bəli, yeri gəlmişkən, təşəkkür edirəm, yeri gəlmişkən bu kitabları bizə hədiyə etməkdə kümək edən Azərbaycan Milli Elmlər Akademiyasının Mərkəz Elmi Kitabxanasına da öz təşəkkürümü bildirirəm. Çünki onlar bizə öz köməklərini heç vaxt bu işdə əsirgəmirlər. Bizə hər zaman köməkli göstərirlər. İnşallah ki, hər zaman da köməkli göstərəcəklər. Biz də təşəkkür edirik. Təşəkkürümüzü bildiririk. Çox sağ olun. Çox sağ olun. Minnətdarıq və bir daha qeyd eləmək istəyirəm ki, verilişimizin qonağı Azərbaycan Respublikası Prezidenti yanında Bilik Fondunun sektor müdiri Xatirə Hüseynova idi. Təşəkkürümüzü bildiririk bir daha. Çox sağ olun.